2018-ci ildə hərbi komissiyada, İmişli rayon hərbi komissiyadan keçəndə orada həkim mənə bildirməyib ki, sən 3%-dən 5%-ə görür gözün. Niyədir? Maddi maraqları nədir? Mənə kimi yerinə basıb göndərilir. Əgər mənim gözüm 3-dən 5%-ə görürsə, mənim gözüm əgər 44 günü müharibədə olmayıbsa, travma ilə əlaqədar olmayıbsa, məni niyə görə göndərmişsiniz? Niyə görə? Bu haqlı suala cavab tapmağa çalışacağıq. Görəsən, Amin kimi neçə oğlumuz hansısa papanın gül balasının yerinə əsgərliyə gedib müharibədə döyüşüb. Əgər anadan gəlmə göz zəifliyi varsa, görəsən, hansı savadı qıcqırmış həkim Aminə hərbiyə yararlı diaqnozu verib. Yox, əgər Amin 44 günlük müharibədə travmadan göz sağlamlığını itiribsə, niyə onun onsuz da heç nəyə yaramayan 80 manat veteran müavinəti almağına maniyə yaradırsınız? Sual çox, cavab verən qurum yox. İmişli sakini Qazi Alışov Aminin səsləndirdiyi iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq. Mən Alışov Amin Madəroğlu, İmişli rayon sakini. 2-ci vətən müharibəsinin 44 günlük müharibəsinin qazisiyəm. 3-cü qrup əli. Mən şərtim ondan ibarətdir ki, müharibədən gələndən sonra vankomatdan göndəriş alıb papa ilə getdim ki, bəs özümlə bağlı bəzi şikayətlərim var idi. Orada mən göndərdilər zərfə göz klinikası var, zərfəliyi var. Orada mən gözümün diaqnozun, sağ gözümün diaqnozunu 3-dən 5%-ə görməyin dedilər. Bir 3% belə görür, amma açıq ilə 5% görür. Bəs mən əgər orada da yazıblar ki, mülkü xəstəlikdir. Mülkü xəstəlikdirsə, əgər mən 2018-2019 əsgərdə olmuşam, plus 2020-də 44 günlük müharibədə olmuşam. Özə mənə əsas sağ gözümdür, tətilsi gözümdür. Əgər mənə tətilsi gözüm 3-dən 5%-ə görürsə, niyə məni əsgəriyə plus müharibəyə göndərmişsiniz? Bunu mənə Zərfə Əliyevə də göz klinikasında dedilər ki, bildirdilər ki, oradakı həkimlər, səndə anadan gəlmədi bu xəstəlik. Yəni, travma ilə əlaqəsi yoxdur. Bu travmanın əlaqəsi yoxdur. Cənab prezident, sizdən xahiş edirəm. Adiyyat üzrə qurumlarda araşdırılsın. O həkim kimdir? Mən diaqnozumu kim çıxardı? Sizdən artıq dərəcədə xahiş edirəm. Bu iş araşdırılsın. Mən əgər orada razıyam, əgər mənim anadan gəlmə xəstəliyim var idisə, məni niyə vankomat yoxlamadan, papalin yoxlamadan hərbi xidmətə aparıb, 1-6 hərbi xidmətdə olmuşam. Plus Dalican 44 günlük müharibədə olmuşam, 114 gün. Niyə bəs əsas mənim tətilçi gözümdürsə, anadan gəlmə xəstəliyidirsə, əgər travma ilə əlaqədar deyirsən, niyə mənim müharibəyə göndərmişsiniz? Niyə əsgərdə xidmətdə olmuşam mən? Adiyyat üzrə qurumlardan xahiş edirəm ki, Zərfə Əliyevə göz klinikasının dediyinə görə, çıxartdığı diaqnoza görə, mən 2018-ci ildə hərbi komissiyada, İmişli rayon hərbi komissiyadan keçəndə orada həkim mənə bildirməyib ki, sən 3%-dən 5%-ə görür gözün. Niyədir? Maddi maraqları nədir? Mənə kimi yerinə basıb göndərilir. Əgər mənim gözüm 3-dən 5%-ə görürsə, mənim gözüm əgər 44 günü müharibədə olmayıbsa, travma ilə əlaqədar olmayıbsa, məni niyə görə göndərmişsiniz? Niyə görə? Mən xahiş edirəm ölkəmizin prezidentindən, vice prezidentimizdən, Mehriban xanımdan, adiyyat üzrə qurumlardan, baş prokurorluğundan xahiş edirəm ki, bu iş araşdırılsın.